Hər vaxtınız xeyir olsun həmkarlar, xoş gördük hər birinizi. Bu gün biz ə, ilk elə Az Azərbaycan tarixindən başlamağı məsləhət bildik. İlk öncə ibtidai məquruşundan başlayıq və onu da qeyd etdim ki, dərslərimiz yeni dərsçilər əsasında, istər ümumi tarix olsun, istər Azərbaycan tarixi olsun, yeni dərsçilər əsasında təşkil olunacaq. İlk öncə səs və görüntüdə kimdəsə problem varsa, qeyd etsin. yoxsa davam edək Deməli, e, ibtidai icma quruluşu. Əslində ümü tarixdən başlasaydıq, məncə daha yaxşı olardı, amma artıq gecdi. E, çünki il hesabı falan, e, təqvimlər, bildiyimiz kimi qə və sertifikatlaşmaya son 2-3 ildir ki, digər təqvimlərdən falan belə suallar salınır. Bunları inşallah gələn dərsdə işləyərik sizimlə. İndi isə Azərbaycan tarixi ibtidai icmadan başlayaq. İbtidazma hər kəsə bəlli olan bir mövzudur. Əksər adamında bu mövzuda sıxıntısı yoxdur. Çarşılacağıq ki, bu mövzuda əsasən ümmləşdirmələr edək və xırda məqamlara toxunaq. Bəzi səthi məqamlar var ki, çox onun üzərində vaxt itirməyə ehtiyac yoxdur ki, həmin məqamlardan biri də məsələn ibtidazma quluşun dövrləşdirilməsidir. Ki ona ehtiyac yoxdur. Sadəcə bir məqamı qeyd etmək lazımdır ki, burada daş 4-ün mərhələləri içərisində qeyd olunan Neolit dövrü çəki var, o artıq ə, daş dövrünün bir mərhələsi hesab olunmur. Yəni Paleolit, Mezolit və Neolit onlar birbaşa daş dövrünün mərhələsi hesab olunur. Neolit isə arada bir keçid dövrü kimi ə, qiymətləndirilir ki, bu da mis daş dövrü, neyol mis lito daş paşdan tuncun arasında keçiddir. Bu dövrləşdirmələr də insanların işlətdiyi, əmək alətlərini hazırladığı materialların növünə görə, materialların tipinə görə adlandırılmışdı. Əvvəllər qeyd olunan ə, insanın yaranması üçün şəraitin 3.2 milyon il bundan əvvəldən, nə bilim 1.5 milyon bundan əvvələ qədər formalaşması kimi anlaşdılar. Artıq yeni dəstəklərdən çıxardılmışdı, proqramdan çıxardılmışdı, ehtiyac yoxdur onlara. Sadəcə onu bilmək lazımdır ki, Azərbaycanda ilk insan dəstələri 1.5 milyon il bundan əvvəldən artıq tədricən, yavaş-yavaş meydana gəlməyə başlamışdı. Burda bir məqama toxunaq, bir ümumi tarix ibtidayi icması ilə Azərbaycan tarixi ibtidayi icmasını bir ə, sintez edək. Bildiyimiz kimi burda bizim apardığımız dövrləşdirmələr dünyada ə, dünya ümumi tarixində bəzi məqamlar uyuşmur buda onunla bağlıdır ki, biz Azərbaycan tarixinin ibtidai mənasında yalnız bu ibtidai məqorluşunu Azərbaycan coğrafiyası üzrə öyrəndiyimizə görə müəyyən anlaşılmazlıqlar ortaya çıxa bilər ki, bunlar da dövrləri dövrlərin ümumi minillərlə bağlıdır. Yəni əhatə etdiyi o tarixlərlə bağlıdır ki, məsələn, adı qeyd eləyir ki, erkən tunç dövrü 4-cü minillik, amma 4-cü minillikdə biz qonşu dövlətlərə, xüsusən ikisi arasına baxdığımız zaman Orda artıq şəhərlərin və 3-cü milliyə keçən zaman artıq şəhər dövlətlərinin meydana çıxdığını görürük. Amma halbu ki həmin dövrdə bizdə tayfalar artıq yeni-yeni yaranırdı. Yəni sözümü ala gətirirəm ki, ibtidai çəmə quruluşu, bu Azərbaycan təhnə keçdiyimiz ibtidai çəmə quruluşu yalnız Azərbaycan coğrafiyasına şamil olan bir şey idi. Başqa bir misalla desək, məsələn, bizdə mezolit dövrü mövcud olan zaman artıq qonşu ə, Türkiyə ərazisində Anadolu da Göbəliktepe var ki, Göbələtəpəyə insanların gəlib məskunlaşması e.ə. 12-ci minillik, Göbələtəpədən insanların köçməsi e.ə. 8-ci minillik. Bu iki tam təmamına Azərbaycan da mezolit dövrünün başlanması və mezolit dövrünün bitməsi ilə üst-üstə düşür. Amma baxırıq ki, mezolitdə bizdə həmin dövr ərzində insanlar hələ ox və çamarı yeni kəşf edir, amma qonşu əraziyə, Göbələtəpəyə baxdığımız zaman görək ki, artıq orada inkişaf etmiş bir sivilizasiya var. Ona görə bu dövrləşdirmə nisbi anlayışdır. Ə, dəqiq bir şey deyil. O, müəyyən anlaşılmalar ortaya çıxar, bu sizləri çaşdırmasın. Bu da coğrafi ə, ə, əraziyə görə bu dövrləşdirmələr dəyişəndik göstərə bilər. Tarixin dövrləşdirməsinə baxsaq, tarix hardan başlayır? Ə, səhv eləməyirəmsə 2020 yoxsa 2021-ci il ə, MİG imtahanında tarix nədir kimi bir sualı var idi. Tarixin tərifinə aid bir sual var idi. Və həmin sualın statistikasına baxdığımız zaman təxminən 30-40% həmin suala ə, yanlış cavab vermişdir. Baxmayaraq ki, bu sual hər kəsə çox sadə gəlir, amma ə, nəzərə alaq ki, müəllim namizədləri içərisində 30-40% bir kəssimin tarix nədir sualına yanlış cavabı verməyi heçnə bağlılanmayan bir şey deyil. Burada incə bir məqam var idi. Variantların hamısı, 5 variantın hamısı bir-birinə çox-çox yaxını idi orada. Ə, burada nəyi əsasən açar söz kimi yadda saxlamaq lazımdı? İlk öncə belə bir ə, tərif formalaşdıraq, sonra onların içərisindən asan sözlə ə, açar sözləri biz seçsək. Tarix ə, keçmişdən bu günə qədər insanların necə yaşadığını, nəcür yaşadığını, onların sosial, iqtisadi, mədəni həyatlarında hansı dəyişikliklərin baş verdiyini ardıcıllıqla öyrənən elmdir. Burada iki ə, açar söz var. Ə, i̇nsan və ardıcıllıq sözü. Yəni tarix insanların keçmişini öyrənir və ardıcıllıqla öyrənir. Hansıları? Sosial, iqtisadi, mədəni, ictimai atselərini öyrənir. Bu qədər sadə. E, tarix qeyd etdiyimiz kimi insanın yaranması ilə başlayır. İnsanın yaranmasından öncə tarixin bir perspektivi yoxdur, tarixin bir obyekti yoxdur. Məsələn fikir versəz, biologiyada var dinozavrlar dövrü, yəni biologiyanın e, əsas e, obyekti fərq yoxdur, canlı olsun. Yəni canlı başlayandan bu yana bioloji elmi artıq onu öyrənməyə belədirsə başlayır. Cənidir. Yəni hər bir elmin müəyyən bir obyekti vardır. Coğrafiyanın obyekti, yəni bir məkan yaranıbsa artıq coğrafiyanı öyrənməyə başlayır. Tarixdə də eyni qayda ilə artıq tarixin əsas ə, obyekti insandır. İnsanın yaranması ilə tarix başlayır. Yaxşı görək, indi yəni insan necə meydana çıxdı? Bunun üçün də bizə ə, bir neçə n -nə, n nəzəriyyə lazım olacaq burada. Ə, kosmik nəzəriyyə irəli sürənlər var, dini nəzəriyyə, əfsanəvi nəzəriyyə və elmi nəzəri irəli sürənlər var. Amma son dövr dəyişiklikləri ilə ə, dini nəzəri ilə əfsanəvi nəzəri artıq birləşdirilmişdir və ortada olur kosmik, ə, dini və elmi nəzəriyyə. Ə, dini nəzəri hər kəsə məlumdur. Təssə insan yox, ümumiyyətlə bütün canlıların fəvqəladəbi bir varlıq, fəvqəladəbi bir güc tərəfindən buna hər bir mədəniyyət fərqli-fərqli ad qoyur. Biz Allah deyirik, fərqli bir mədəniyyət öz müəyyən tanrıları ilə əlaqələndirir bunu. Yəni bir insan üstə bir varlıq tərəfindən yaradılması ideyasını irəli sürür dini nəzəriyyə. Kosmik nəzəriyyəsi ə həyatın yer planetində yaranmasına inanmır, yəni onu qəbul etmir və həyatın başqa bir planetdən başqa bir ə kolahxt komuntdəsə mətnə həyat yerə kənardan gəldiyinə inanılır. Bu nəzəriyyə son dövrlərdə aktualdır və təkcə bu nəzəriyyə, yəni kosmik sözü sizi biraz çaşdırmasın. Kosmik sözü görəndə bir çoxlar elə bilir ki, bu müasir bir nəzəriyyədir. Yəni son dövrlərdə meydana çıxmış bir nəzəriyyədir. Amma xeyr, bunun tarixi çox-çox qədimlərə qədər gedib çıxır. Hətta Misir vaxtı, Misir, qədim Misir, qədim iç-iç tayrası, iç yəni bu bu dövrlərə qədər gedib çıxır. Hətta türklərdə Aşina qəbiləsinə baxsaq, Aşina qəbiləsinin nümayəndələri də kosmik nəzəriyyəyə inanırdılar. Müasir dövrün özündə də Afrikanın o yerdə qalmış Afrika dediyimiz o qəbilələrçi var, o qəbilələrin də bəzi nümayəndələri çi var, onlar da kosmik nəzəriyyəni insan həyatda, insan ümumiyyətlə yaranmasında əsas nəzəriyyə kimi qəbul edirlər və hətta dəqiq tosqasına qədər onlar nöqtəsinə qədər göstərirlər ki, hə insan yer üzərinə günəşin arxasında yerləşən Sirius ulduzunun ətrafında olan planetdən gəldiyinə inanırlar. Bəziləri də deyir ki, Nibiru ulduzunun Nibiru ulduz sistemindən gəlmişlər və s. və elə axır ə də ha detallara girməyə ehtiyac yoxdur. Sonra qaldı Erimin nəzəriyyə, tarix, bioloji, ümumiyyətlə erm sahəsi, təkamül nəzəriyyəsi üzərində dayanır və fikir versək tarixi biz primitivdən mükəmmələ doğru öyrənirik. Yəni biz tarixi nisbi mərhələsində insana tarixinin sıfırlandığını görmürük. Hər şey primitivdən başlayır və ta ki bu günümüzə qədər gəlib çıxıb. O cümlədən insanlar istər fiziki cəhətdən olsun, istədə şuur cəhətdən olsun, bu qayda ilə inkişaf yönümlü öyrənirik bunu. E, Təkamül nəzəriyinə əsasən e, ilk həyat suda əmələ gəlir. Daha sonra isə bir hüceyrələr, daha sonra çox hüceyrələr bölünmələrlə nəticəsində heyvanların sudan quruya keçməsi, sür sürüsürnəllər sinfinin meydana gəlməsi, daha sonra sürünəllər sinfinə, məməlilər sinfinin meydana gəlməsi və orada primatların meydana gəlməsi. Burda bir yanlışlığı aradan qaldıraq ki, primatlar ə, daha doğrusu, təkamül deyəndə bir çoxumuz elə bilirik ki, hə, insan meymondan əmələ gəlib. Bu yanlışlığı aradan qaldıraq biz. Təkamül nəzəriyyəsi insanın meymondan əmələ gəldiyini irəli sürmür. Təkamül nəzəriyyəsində əsasən insan və meymon ortaq bir atadan gəlir və bu atanın da adı primatlardır. İndi burda qırılma nöqtəsi var. <coughs> Deməli, qırılma nöqtəsi ə, nədən ibarətdir? Bu? sual qoya bilərik burada, bir problem qoya bilərik ki, necə oldu ki, yəni insan ə, öz yolunu seçdi ki, mən artıq məmnunlar kimi yaşamaq istəmirəm və s. və yaxud. Ən görə burada əsas məsələ nədir? Bütün bunlar məyəyyən edə insan əm əməyidir, yəni insanın şuurunun da, nitqinin də bu günə kimi gəlib çıxmasının da əsas səbəbi insan əməyi və əmək alətləridir. Primatlar simfend nümayəndələrindən bir qismi ə, Yəni inşa etmək istəmirdilər, əmək alətlərindən istifadə etmək istəmirdilər, yalnız yabanı halda yaşamaq üçün tut tuturdular. Amma bir qismi qaşlarına çıxdığı müəyyən əmək alətlərini, tutaq ki, bir meşədə gəzirlər, bir ağac parçası çıxdı qarşılarına və bu ağac parçasını götürür əlinə. Mən bunu necə, nə kimə istifadə edə bilərəm? Fəvkləşir ki, mən bunu heyvan qarşıma çıxsa, onun başına vurub, öld başına başına vurub öldürə bilərəm. Artıq Bir dəfə həmin hallarla rastlaşır, heyvanla rastlaşır, heyvanın başına-başına vurur, öldürür. Daha sonsuz sonra isə indi yeni, yeni bir ə, fikir çıxa qarşılaşır. Şey, Bəyəsən, mən bunu necə təkmilləşdirə bilərəm ki, əvvəl 5 dəfə vurdum heyvanın başına, öldü və bu 5 dəfə vuruncaya qədər mən müəyyən xəsarətlər aldım. Mən necə edə bilərəm ki, daha qısa 2 dəfə vurub, məsələn, heyvan ölsün. Və bu duyum yavaş-yavaş insan şüurunda inçaf ettirir. Və alətləri etdiyicə, ə, ə, əmək alətlərin inkişaf etdikcə, əmək alətlərinin inkişafı ilə insan türünün inkişafı paralel şəkildə gedirdi. Və yavaş-yavaş biz artıq insan irqlərinin, insan tipl tiplərinin burada müəyyən bir din dinamikasını və inkişafını görürük. Bax bu bəhs etdiyim insan bacarılı insandır. Həmin o, əmək alətlərini ə, ə, əmək alətlərindən istifadə edə bilən və onu dəyərləndirə bilən bacarılı insandır. Üstünlüyü bunda idi. Adətən abtrent vaxtı, ə, məsələn, sual özümüzdə bir sual yaranırdı ki, bu insan axı heç nə bacarmır. Biz buna niyə bacarlı insan deyirik? Yəni bu insan sırf bildiyimiz primitiv bir insandır. Bu öz dövrünə görə bacarılı insandır. Yəni həmin dövrdə mövcud olan canlılar içərisində ən bacarılısı buydu. Ona, ona görə də həmin bacarılı insan adı ə, buna ə, deyilir. Bircə də deyil, etmə yeni qoşulanları qəbul edeyim. Mhm. Mm Daha sonra isə bəzəqli insanın ümumi xüsusiyyətlərini biz sayaq, bəzəqli insana bir az keçid edib ondan sonra qayıdacağıq digər ə, məsələlərə. Bəzəqli insan bax bu şəkildə birinci şəkildə gördüyünüz insan tipidir. Biraz onun xüsusi işarə ilə işarələndirərək Bu insanın duyğu, duyğu deyilən bir şey, yəni insani duyğu deyilən bir anlayışlara sahib deyil. Vicdanı, hisləri, sevgi hissləri, hissləri şəfqət falan bu kimi hissləri yoxdur. Bu insan yalnız yemək və həyatda qalmaq haqqında fikirləşir və buna görə də nə desəniz etməyə hazırdır. Yəni bir növ heyvani instinktləri var bunların. İnstinktlərlə hərəkət edirlər bunlar. Beyinləri tam yox, nisbətən inşaf edib Ə, düz qamətə tam malik deyil, qismən malikdir düz qamətə. Ə, daha sonra nəyə qeyd edə bilərik? Təbiyyətdən istifadə edir və ibtidai dini təsəvvürlərə, totemlər, totem inancçılarına malikdir. Bax, bunların hər hansında bir niyyəsi var. Bir haşiyə çıxaq burada, yəni tarixdə o zaman tarix sizə maraqlı olar ki və tarixi siz abonentlərə sevdirə bilərsiniz ki, şagidlərin tarixə mühakimə yönümlü yanaşmasına şərait yaradasınız. Yəni o bazarığı şagidlərdə formalaşdıra biləsiniz. Şagid oxuduğu hər cümləyə niyə sualını verib və ona cavab tapmağa bacarmalıdır. Hər cümlədə fərqi yoxdur. Məsələn, adi bir bayaq qeyd etdiyimiz bir neçə cümlənin misal çəkək biz ki, bazarlı insan totem inancına malik idi. Niyə? Bəcəkli insan idi, ibtida id dini id təsəvvürlərinə malik idi. Niyə? Bəcəkli insan düz qamətə malik deyildi. Niyə? Yəni bu sualın çox uzada bil bilərik və hər birinin də cavabı var. Ki bu cavablar artıq ə, həm sualı qoyub, şagird ona cavab tapandan sonra artıq ne niy niyəsiz o şagirdin yadından çıxan deyil. İndi bu ləh niyələrinə keçək. Bəcəkli insan nəyə görə toteminin inancına malik idi? Çünki <hülüyor> insan ə, fikir versə müqəttəs təsnəştirdiyi heyvanlara baxaq zəif heyvanı insan müqəddəsləşdirməyib. Niyə? Çünki özündən zəif olan heyvan niyə müqəddəsləşdirərsən ki? Azərbaycan coğrafiyasına görə də ki, Azaq mağarasında insan müqəddəsləşdirib ayını. Səbəb çünki insan aydan Azərbaycan ə, ümumiyyətlə heyvanlar ailə aləmində belə çıxır ki, həm həmin dövrdə ən güclü heyvan ayıdır və insan artıq ayılarla rastlaşmağı artıq özünün sonu kimi dəyərləndirir və müəyyən rituallar icra edərək Təbiətdə ayılarla rastlaşmamağı istəyir, ayının belə deyim ə, kəlləsindən və ya biz deyək, yeni qoşulanları təşt edir. Və ya ayılarla rastlaşdığı zaman ayının buna ə, belə deyim rəhm etməsini bir növbə istəyir. Yəni öz belə deyim də aləmində belə fikirləşir. Yanaşmaq ümumiyyətlə bu cür idi və görür ildırımı müqəddəsləşdirir. Niyə? Çünki mağaradan çıxır, görür hə bir işıq düşdü meşəyə, meşə od. Bu od aldı, yandı. Hadisəni görür, amma hadisənin səbəbini tuta bilmir, hadisənin səbəbini bilmir və bunu müəyyən bir fövqəl gücə bağlayır. Həmin fövqəl gücü tapa bilmədiyinə görə, həmin hadisənin də bu insanın başını gəlməməsi üçün yalvarmaqdan başqa müəyyən bir ona qarşı inanc formalaşdırmaqdan başqa bir çarəsi qalmır. Məsələn, Moatsur dövrdə ildırım staşı edən kimisə görmüsüzmü? Xeyr, çünki insan artıq onun yaranma səbəbini bilir. Amma həmin dövrdəki insan bunun yaranma səbəbini bilmirdi. Eee, daha sonra düz qamiyyətə malik değildi. Niyə? Çünki yığıcılıq, eee, ilki əbəllər ümumiyyətlə insanın təbiətə düşən vaxtdan əsas məşğuliyyəti olub yığıcılıq, ovçuluq tədricən artıq yavaş-yavaş bacarıq kimi formalaşmağa başlayıb burada yərə zurück insandan daha uzun əllər, daha uzun qollar tələb eləyirdi. Və bu da insanın qollarının uzun olmasına, hündürdə yerləşən ağac budaqlarında meyvələrin toplanmasına, bu kimi amillər üçün, bu, bu kimi işlər üçün la lazım idi. Və bu da yavaş-yavaş insanın ümiyyətlə düz qamətə keçməsini biraz ləngitmişdi. Artıq bazarlı insana keçdiyimiz zaman bazarlı insanın yığıcılıq falan keçəcəyi hamısı ikinci plana. Artıq insanın qollarının uzun olmasına heç bir ehtiyac qalmayacaqdı və insan düz qamətə keçəcəkdı artıq. Ə Təbii od qeyd edək. Təbii od əslində bayaq bir eyyam vurduq. Təbii odda insanların təbii hadisələr nəticəsində tanış olur təbii odla. Bayaq dediyim məsəl ıldırım hadisəsi və meşələrin müəyyən istilər nəticəsində öz-özünə yanması. İnsan ilk əvvəllər təbii ki, oddan qorxur, amma zamanla o da yaxınlaşdıqca insan görür ki, mən artıq donmuram. O da yaxınlaşdıqca görür ki, artıq vəhşi heyvanlar məni təqib etməyə buraxır. O da od olan axşamlarda ətraf işıq olar və mən bütün təhlükələri görə bilirəm. Artıq bacarır insan başdır bundan öz məqsədləri üçün istifadə etməyə. Və ə, öz məqsədləri üçün artıq ə, istifadə edir, amma bu od sönsə, onu yenidən yandıra bilməyəcəkdi. Onun üçün də ən optimal çıxış yolu ə, bu odu sönməyə qoymamaq idi. Və bu da adlanır təbii od. Bir meşe yanır, ağaz parçasını, ağaz budağını sürüyə sürə gətirib qoydular mağaraya və onun üzərinə çörçüklər əlavə etməklə onu sönməyə qoy qoymurdular. Bu bəcəqli insandı. Əslində biz indi ə, müasir insan olmağımıza baxmayaraq, bəzi insanın bir çox genlərimi desəm, nəsə daşıyırıq. Adi müəyyən bir zövqlər var. Müasir dövrdə, məsələn, adi şelalənin sisəsi, su şırıltısı. Məsələn, adi istirahat yerlərinə getdiyimiz zaman çay kənarlarını biz həmişə ə, belə deyim, istəyirik. Ə, su səsi olan yerləri istəyirik və təbiət qoyuna getdiyimiz zaman quşların cəhcə vurduğu bir yerləri istəyirik. Bunlar heç də təsadüf deyil. Bunlar hamısı atalarımızdan bizə qalmış o müəyyən xüsusiyyətlərdir. Çünki həmin dövrdə insan tutalım ki, su mənbəyi axtarır, su şırıltısı eşitməyə insan o qədər rahatladır, yəni həmin insan icmasına o qədər böyük bir sevinç bəxş edirdi ki, yəni Bu həmin o semiz doyduğu yoxsa həz doyulsa indiyə qədər də bizim genlərimizdə daşınmışdı. Və quş səsi, insan həmin dövrdə insan bilirdi ki, hər də quşlar cəhcə vurursa, deməli orada vəhşi heyvanlar yoxdur. Və bu insana güvən verirdi. Bu insana həz verirdi ki, artıq mən təhlükəsiz bir yerdəyəm. Bu bacaqlı insan oldu. Və pacaqlı insan məsələsini bağladığımıza görə qayıdaq indi Azərbaycanın alt paleolit məsələlərini müzakirə edək burada. İlk öncə xəritəyə biz baxaq. Azərbaycanda paleolit dövrü, qədim daş dövrü mərhələsinin öyrəndiyimiz düşərgələri bunlardır. 100 keçiv də qaracam. Qazaqda 2 düşərgəmiz var, daş silahlı və damcılı. Kəlbəcərdə zardı Kəlbəcərin necə yadda saxlaya bilərsiz? Bax, belə bir çıxıntısı var bunun. Bu çıxıntını Kəlbəcərin yerini yadda saxlaya bilərsiniz. Naxtsivanda qazmadı. Bunu məncə heç kimə çətinlik yaratmaz. Naxtsivanın yeri zətn ayrıca bir müxtəlif respublikadır. Qarabağda azıq və tağlardı. Lerikdə isə bu zehir mağaralardı. Qədim insanın müəyyən bir coğrafiyada məskunlaşması, yaşaması üçün ə məşr unionlaşması üçün bir neçə amillər şərtdir. Belə deyim. Həmin şərtlər hansılardı? Şirin su qaynaqları. Bu niyə lazımdır? Bu hamsa insanın, ə, belə deyim, nəzərə alın ki, yeni yaranmış bir insandır və təbiətə yaxşıca bələd deyil. Təbib insan nə ilə məhdə həyatda qalmalıdı mütmək. Və su da bilir ki, canlı üçün necə vacib bir şeydir. Onun üçün insanlarda məskunlaşarsa mütləq orada şirin su qaynağı olmalı idi. İkincisi təbii mağaraların olması. İnsan yeni yaranmış insan özünə müəyyən bir məskəndə süni məskənlər hazırlaya bilmədiyinə görə təbii mağaralar orada şərtdir. İnsan varsa qidalanmalıdır. Onun üçün bitki və heyvanat aləmi zəngin olmalı idi. Və fikirləşsəz, insanlar ilk dəfə harda yaranıblar? Əlverişli təbiət coğrafi şərait olan yerlərdə. Sehranın o ortasında və ya şimalda su soyuq yerdə məsəl ilk insan izlərinə rast gəlinir. İnsan, i̇nsanlar əsasən iqlim cəhətdən əlverişli olan yerlərdə ə, yaranmış və orada məskunlaşmışdılar. Davam edək. Altpaalya dövründən indi ə, keçək biz. Əslində bir insan haqqında məlumat verdik biz. Alt paleolit dövrü bu insanın, yəni hardan başladığını bilmirik. Daş dövrün hardan başladığını və ya daş dövrün ən qədim mərhələsi olan alt paleolitin hardan başladığını biz ə, müəyyən edə bilmirik. Onun üçün biz onu hansı hadisə ilə bağlayırıq? İnsanın yaranması ilə. İnsanın yaranması ilə alt paleolit dövrü başladı. Nə vaxta qədər 100 min il bundan əvvələ qədər fospolyo dövrünün ə, xüsusiyyətləri içərisinə baxaq. Birincisi ulu icma yarandı. Ulu icma niyə yarandı? Sadi heyvanlar haqqında müəyyən sənədli filmlərə baxan zaman görürük ki, məsələn bir sıra heyvanlar var ki, onlar sürə halında hərəkət edirlər. Sual çıxar, niyə? Əlbəttə ki, təhlükələrə görə. Çünki Məsələn, adi həmin filmlə sənədli filmlərə baxdığımız zaman görürük ki, müəyyən bir heyvan ə, sürüsü su içməyə gedir, amma bilir ki, o su və hadisində timsaqlər var. Amma yenə də oradan su içməyə məcburdurlar, amma sürü halında gedirlər. Gəlirlər, oradan suyu içirlər və həmin ə, sürünün ə, xəstələri, yaşlıları, ki, o ləng o olanları timsaqlara yem olur. Nəticə nəticədə isə həmin sürünün digər üzvləri su içsə bilirlər və bu şəkildə bir neçə şəxsi qurban verməklə ola sürünün varlığını davam etdirə bilirlər. Bu adi heyvan instinktidir. Görə bu insanlarda necə idi? İnsanlar da həyatda qalmaqdan ötürü və yaşamlarını davam etdirməkdən ötürü ulu icmada məcburən birləşdildilər. Məsələn, bunu bir neçə səbəblə əsaslandıra bilərik. Deyirik ki, çörtəbi təbii ki. Çünki ömmət insanlar məqsədə şəkildə bir birləşmədilər burada. O o vetmək lazımdır, məsələn. Və 10 nəfər də nəzərdə tutun ki, icma özü var. 10 nəfərin hər biri ayrı-ayrılıqda. Gedib o etsəydilər, bunun hər biri, məsələn, bu gün biri vəhşi heyvanlar rastlaşar, təbii ki, bir nəfər vəhşi heyvanlar qarif gələ bilməyəcək. Sabahbəri sə sabahbəri və tədricən artıq insan nəsli tükənəcəydi. Ona görə də bunlar sürü halında hərəkət edirdilər ki, qarşılarına çıxan təhlükənin öhdəsindən bir yerdə gəcəsinlər və lazım gələrsə bir neçə nəfəri qurban verib keçəsinlər, amma əsas odur ki, insan varlığı, o icmaların varlığı davam etsin qida əldə etmə. Məsələn, bunlar qruplar şəklində. Məsələn, indi bir az sayı artıraq, edək 100 nəfər icma üzü. 100 nəfər icma üzü 10, 10, 10. Məsələn, 10 qrup halına bölünərək yarısı getirdi yığzılıq edirdi. Yarısı getirdi ofsulluq ed edirdi. Bunlardan 9 qrupu qida əldə edə bilməyəndə bir qrupu qida əldə edə bilirdi və bir qrup qida əldə edən qrup qidanı təş başından mənim səmirdi gətirirdilər mağara və bütün o qida əldə edə bilməyən doqquz qrupta qidalanırdı və bu şəkildə insan nəslinin ə, davamiyyəti təmin edilmiş olurdu. Bax, o izmanın yaranmasında əsas amillər bunla ibarət idi. Bazar insanı qeyd etdik biz keçən keçə indi, keçə indi məlimsəməyə. Məlimsəmə əslində labüdüydü çünki insan ə, belə deyim də təbiətə düşüb və Beyəm pazarlara sahib deyil və həyatda qalmadan ötürü nə ilə məldir? E, ya bitkilərlə qidalanmalıdır ya da ki heyvanlarla qidalanmalıdır. Təbiətdən alır, amma təbiətə heç qaytarmır. Bu nədir, məlimsəmədir. İlkin dini təsəvvürlər haqqında da bayaq qeyd etdik. İndi əmək alətləri, əmək alətləri təbii ki daşdan hazırlanırdı. İlkin əmək alətləri Əsasən sivri daşlar, yer yer qazan çubuğu, dəyənək və iti uclu ağac idi burada. Alt palaton sonlarına yaxın isə insanlar dəvə gözündən, çaxmaq daşından bu kimi materiallardan istifadə edərək kəsici yanlı, iti qälpəli bir əmək alətləri də hazırlaya bildilər. Təbiət haqqında da qeyd etdik biz. Keçəndə Azıq mağarası, Məmmədəli Hüseynov təbii ki, hər kəsə məlumdur. 60-cı illərdə başlayır və 68-də artıq Azıq mağarasında müəyyən tapıntılar əldə edir burada. İndi Azıq mağarası və Azıq adamının xüsusiyyətləri. Burada hər birini ayrı-ayrı yadda saxlamaq ehtiyac yoxdur. Biz Azıq mağarasında tapılmış tapıntılar əsasında Azıq adamının xüsusiyyətlərini formalaşdıra bilərik. Məsələn, Dəncə 700 min il bundan əvvələ aid olan ocaq izləri aşkarlanmışdı. Deməli, nə olub? Azıq adamı təbiətdən istifadə edib. İkinci tapıntıda nəsli kəsilmiş müxtəlif bəşəri heyvan sümüyüleri aşkarlanmışdı. Deməli, azıq adamı nə yeyirdi? Əsasən ovçuluqla məşğul olurdu. Adi çay daş, daşlarından əmə, e, belə deyim də kobud daş alətlər hazırlanmışdı. E, daha doğrusu, tapılmışdı. Deməli, azıq adamı əmək şəraitlərində adi çay daşlarından hazırlayırdı. Ay kəlləsi aşkarlanmışdı. Deməli, nə baş verir? Azıq adamı ibtidai dini təsəvvürlərə və totemlərə malikdir. Tapıntılar əsasında biz azıq ata adamının ə, xüsusiyyətlərini formalaşdırmış oluruq. İlham Əliyevin azıq mağarasına səfəri var, həmin nitqi var. Nitqdə təbii ki, bizim bildiyimiz bir şeyləri səsləndirmişdi. Ehtiyacı yoxdu ona. Və bir də Azıx mağarasında Ermənistan işğalı altında olansa mağaraya vurulmuş ziyanlar var. İstər müharibət dövrü olsun, istər post-müharibə dövründə də mağaraya ziyan vurmuşlar və özlərinin müəyyən o qondarma lövhələrini hətta belə yerləşdirmişlər. Və bu da 1954-cü ildə həqiqətə qəbul edilmiş istinad edə işarələyim onu. 1954-cü haqqında qəbul edilmiş silahlı münaqişə zamanı maddən sərfətlərin qorunması haqqında konvensiyanın qərarlarına ziddir. Çeşti indi orta paleolit dövrünə, orta paleolit dövrünün insanı isə Neanderthal insandır. Neanderthal insan isə <coughs> bizavrin insandan bir az fərqli xüsusiyyətləri var. Fərqli xüsusiyyətlər olmasın imperativ ki, artıq bu insanda yavaş-yavaş müəyyən insani hisslər formalaşır. Vicdan, duyğu, mərhəmət bu kimi e, hisslərə sahibdirlər. Bu insanlar e, bir xəritə açsaq, həmin xəritə üzərindən getsək daha yaxşı olar. İlk insanların meydana gəldiyi coğrafi baxımdan bu ərazilərdir. Bu pazaqlı insanların meydana gəldiyi ərazidir. Pazaqlı insanlar burada yaşaya-yaşaya müəyyən bir qrup forma alır, ki, məsələn, söhbət edən detallardan gedir. Nəyə detallarsa, artıq buranın bunlar sünd əlverişli olmadığını görür, yəqin edir və Başqa bir ə, şimala doğru köç etməyə başlayıırlar. Şimal dediyimizdə Avropadır. Vətəlip, Fransa, Almaniya bu kimi Qərbi Avropa regionlarında onlar yerləşirlər, məskunlaşırlar. Onlar orada sadəcə Neanderthalların bir şeydə bəxti gətirmir ki, Neanderthal insanın yarandığı dövrdə artıq yer üzərində buz dövrü, buzlaşma, soyulaşma başlayır bu da neyəndətlərin işini bir xeyli çətinləşdirir çünki bu insanların əsas qidası ətdən idi. Ət ə, yeməyə daha çox üstünlük verirdilər bular. Buna görə də ə, hər tərəf qar, hər tərəf soyuq, hisslər bitki aləmi də müəyyən zərərlər görüb, hey hey ə, təbii ki açıqda da heyvanlar görünmürlər, ovçuluq zəifləyib. Bu insanların işini biraz çətinləşdirir. Plus ə, təbii od artıq insanları qane etmir, onu uzun müddət qoruyub saxlaya bilmirlər və insan yox olmaq təhlükəsi ilə üzbəristir. Donur. Və bu ehtiyacdan, bu məcburiyyətdən artıq insan süyni odu əldə etməyə məcbur olur. Və süyni od orta paleolit dövründə kəşf olunur, çaqmaq daşını və ya filmlərdə ən çox gördüyümüz quru ağac parçalarını bir-birinə sürtməklə insan süyni odu əldə edir. Yenidən dəstl insanlar burada yaşamağında olsunlar, bir qrup da burdan yola çıxır. Bunlar isə kromanionlardır. Onlar da gəlirlər Avropaya. Və onlar Avropaya gələn zaman görürlər ki, burada da başqa bir tip insanlar var. Yəni bunlar bizə bənzəmirlər. Onda dedim ki, kromanionlar Homo sapiensin atalarıdır aralarda tə təxminən formalaşmaqları arasında 5 min il fərq var. Bular. Həmin o ə, his, ə, Homo sapiens xüsusən var ki, qarşısında bir fərqliliği həzm edə bilmir. Adi götürək iki insan o, o otururuq məsəl üçün hər hansı siyasi və ya dini məsələdən bir müzakirə etdiyimiz zaman bir tərəf qarşı tərəfi öz fikrini qəbul etdirməyə çalışır. Bu, yəni xüsusət təb bizimlə əcdadlarımızdan bəri gəlir. Həmin bu kromanyonlar gəlirlər, biraz səliqəsiz oldu, biraz onu səliqəli formada çəkim. Bu neandertalların trayektoriyası olsun. Bu da kromanyonların trayektoriyası olsun. Yanlışlığa yol vermiş ola bil bilərəm yol cəhətdən. Kromanyonlar onları görür və görürlər bunlar bizim kimi değillər. Həyat şərtləri də çətindir, yemək də tapılmır və bunların arasında mübarizə artıq başlayır. 5 min il müddətinə neandertallarla kramanyonların savaşı olur. Bu savaş kramanyonları bir xeyli təkmilləşdirir. Çünki mübarizə varsa, hər iki tərəf o mübarizədən qalib çıxmaqdan ötürü təkmilləşməlidirlər. İnşaf etməlidirlər ki, nədəsə bir üstün olsunlar ki, qarşı tərəfə qalıb gələ bilsinlər. Kromanyolların üstünlüyü ilk əvvəldən üstünlüyünü təmin edən onların ə, qidalanma tərzləri idi. Kromanyollar çünki, ə, yəni təkcə ətlə yox, ətdən başqa digər bir-bir sıra qidalarla qidalanıb həyatda qala bil bilirdilər. Amma neandertallar bu işdə biraz sinifdə qalmışdılar. Neandertalların ən çox üstünlük verdiyi ət idi. Yəni əti tapa bilmirlər və son vaxtlarına yaxın onların arasında yamyamlıq da çox geniş idi yeyib almışdı bir-birlərinin ətini də onlar yedirdilər. Yəni bir tərəfdən kromaniyolar onları yedirdilər, bir tərəfdən də özləri öz ət belə deyim də ətlərini yedirdilər. Və nəticədə bu neandertal nəslin tükənməsinə gətirib çıxartdı. Avropada kromanion hakim oldu və neandetələ qalib gələn kromanionu dedilər ki, hə, artıq bu Homo sapiens Yəni bu mübarizə dövründə Kromanyon idi, artıq qalıb gəldikdən sonra onun adı dəyişdirilir, olur artıq bu Homo sapiens. Neandertallara nə olur? Neandertalların bir-bir hissəsi Kromanyolar tərəfindən məhv edilir, bir hissəsi isə şərqə doğru sıxışdırılır ol olur. Xüsusən də Qafqaz və Mərkəzi Asiya istiqamətinə doğru sıxışdırılırlar. Həmçinin Neandertallar və Kromonyon cütləşməsi ilə də yeni-yeni insan irqi növləri meydana gəlir. Yəni bir assimilyasiyaya uğrayırlar. Neandertallar. Homo sapiens artıq var. E, Homo sapiens də 35 minil bundan əvvəldə yaranmağa başla tədris formalaşır və ta ki bu günümüzə qədər mövcuddur. İndi üst paleolit dövrünün əsas xüsusiyyətlərinə biz baxaq burada görək ağlılı insan nə etdi. Məsələn biz Ə, pasarlama insanın xüsusiyyətlərini müzakirə edən zaman dedik ki, o insan dəyərləndirirdi. Məsələn, qarşısına bir əmək aləti çıxdı və onu dəyərləndirə bilirdi. Yusuf müəllim, işarə atmısınız. Nəsə sözünüz varsa buyurun. Əs salam müəllim, çox sağ olun. Beləcə keçdiyinizə görə. Məni <laughs> maraqlı bir orada şəkil gəldi. Neandertal insanda qadın da, səhv eləmirəm sizə. O qulağında sırğa var, düz görürəm o dövrdə bəzək əşyaları var idi, mövcud idi. Ki. Mən bilən. Təbii ki, tə, təbii ki, indi bu biraz indi canlandırılmış bir rəsmdir, hə. bir illüstrasiyadır, amma eee mən içində e, insanlar hətta döymələr var ya, bildiyimiz o tatular. İnsanlar tatulara hə, qədər belə eləyə bilirdilər. Yəni onu bacarırdılar. Rəhmet olsun. Çox, çox sağ, olun. sağ olun. Siz də sağ olun. Dədəçi bacarlı insan dəyərləndirir deyib qarşısına bir əmək alə aləti çıxdı və onu əlinə götürür ki, mən bunu necə istifadə edə bil bilərəm. Amma ağıllı insan biraz da incişaf edir və o müşahidə edir və bir mantiqi çıxış yolu tapa bilərdi. Məsələn, durub çayın bir ki kənarında problem var ki, çayın digər sahilinə keçməlidib. Və fikirləşir, müşahidə ed edir ki, mən bir taxta parçasının üstünə taxta parçası özü batmır çıxdım üstünə batdı, ikisini qoydum, üçünü qoydum, dördünü qoydum, çıxdım üstünə batmadı. Yəni artıq müşahidələrini bir təcrübəyə çevirə bilirdi Homo sapiens və bu xüsusiyyətinə görə də onu əslində ağıllı insan deyirlər. Üç paleyolit dövründə artıq qəbilə icması formalaşır. Qəbilə icmasının formalaşmasında əsas amil ondan ibarət ki, artıq insan qohumluq əlaqələrini dərk edə bildiyinə görə qohumları ilə yalnız bir icma formalaşdırmaq istəyir. Olar, itimada qohumluq anlayışı yoxdur. Yəni insanların bir məqsədi var ki, həyatda qala bilsinlər. Amma üst paleolit dövrünə artıq yavaşır, -yavaş insan yavaş-yavaş təbiətə hökm etməyə başlayır. Təbiətdən bir növ dəsək qorxusu falan azalır və başlayır artıq müəyyən ə, sosial cəhətlərdən inkişaf et etməyə. Və burada da ə, qohumluq ana xətti ilə hesablanırdı. Niyə ana xətti ilə? Çünki cəmiyyətdə ə çinin yoxsa qadının ə, öndə olmasını müəyyən edən onların məşğul olduğu iş, yəni əməyin ağırlıq dərəcəsidir. Həmin dövrdə də qadınların ə, ə, əməyi ağır idi, çünki ə, qadınlar həm uşaqların qayğısına qalır, həm əsas məsul olan ocağa nəzarət ed edirdilər. Sual verə bilərsiniz ki, bəs axı süyni oddu. Süyni od varsa ocağa nəzarət nəyə gərəkdi burada? nəzərət e, lazım idi çünki bildiyimiz yəni həmin dövrdə kibrit deyil ki, od istənilən vaxt söçəndəsə bir dənə kibrit vurub yandıra bilsinlər. Həmin o suyun odun əldə edilməsin özü də bir əziyyətli işdi. Ona görə də insanlar hələ də suyun od əldə edilməsə baxmayaraq hələ də o odu qoruyub saxlayırdılar ki, e, sö sönməsin. Sönmə zamanı təbii ki məcbur özlərinə əziyyət verib onu əldə edə bilirdilər. Amma həmin əziyyətə hmm. düşməməkdən ötürü xüsusi bir adam a ayırdılar ki, həmin ocağı söndürməyə qoymasın. Yeməklərin hazırlanması, kiləm evlərin toplanması vəsəslər bunlar hamısı qadının öhdəliyində idi. Kişilər də isə yalnız bir öhdəliyi var. Sər Sərəsə çıxdı, getdi, hər hansı bir o o vətdi, axşam gətirdi atdı mağaranın ortasına yedilər, vs. Qadınların əməyi ağır olduğuna görə nəsəl ana xətti ilə hesablanırdı və qadınların sözü daha ötükünü idi burada. <coughs> yəni qəbilə isması ilə ana xaqanlığı, material xal bir quruluş eyni dövrdə yaranıb, eyni dövrdə, yəni artıq erkən tunç dövründə eyni vaxtda dağılmışdılar bunlar. Bu dövrdə artıq insan nitqə mal malik olur, yəni səslin nitq meydana çıxır burada. Səsli nitqin meydana çıxmasında həm ə, insanların Təsərrüfat düşləri zamanında bir-birinə müəyyən göstərişlər vermə ehtiyacı, həm də ki təhlükə vaxtı insanların bir-birinə məlumat vermə ehtiyacından meydana çıxmışdır. Əvvəllər kinetik ünsiyyət idi, qarqırıq səslər, əl qol hərəkətlərlə insanlar bir-birlərini müəyyən təhlükələrdən xəbərdar edə bilirdilər. Amma yavaş-yavaş artıq bu dövrdə kinetik ünsiyyət bir səslili nitqə, səslili ünsiyyətə çevrilir. Artıq bu dövrdə iqlim demək olar ki, uyğunlaşır buzdaşma dövrə başa tədricən artdı başa çatır çünki hələ ə, üst palatin sonlarında tam yekunlaşacaq buzdaşma dövrü. Yəni artıq havalar yavaş-yavaş istiləşməyə doğru getirdi burada. Bu da istər-istəməsin bitki aləmində, həm də çi heyvanat aləmində ə, müəyyən bir canlanmaya gətirib çıxardı. Bu insanların müqayisəsinə ə, bir də baxaq, onların müqayisədə ondan sonra İçünuşaq. Birinci e, birinci deyildi, təhşirənci. Birinci sətirdə biz hər üç insanın e, yaşadığı bir icmadan söhbətdir. Məsələn, ilk 2 insan, bəzaqlı insana, neanderttər insana biz Səf uluizmada iyi yaşamışdılar. Amma ağıllı insanda qeyd edirik ki, ağıllı insan ilk əvvəllər uluizmada, daha sonra qəbleizmada yaşayırmışdı. Bunun səbəbi nədir? Bax, yuxarıda biz qeyd etdiyik bu kromanyonlar 5 min il müddətində neandertallarla yəni, yəni, yəni savaşmışdılar onlar. Bax, həmin o 5 min il müddətində kromanyonlar uluiz məşrəcində yaşırdılar. Və daha sonra ə, 5 min il savaşdan sonra qalıb gəldilər ə gəlib gələn kromonyonlar artıq oldular homo sapiens. Həmin 5 min il müddətində də artıq onlar oldu icmanın bunlar üçün olmadığını, yanlış bir quruluş olduğunu, məhsullar bir quruluş olmadığını görüb qəbiləyə keçdilər, ağal insanlar. Həminisə bu iqtisai, sosial quruluşlar bir gün içərisində baş verən bir şey deyil də, de, yəni bu gün falan quruluşdan xoşum gəlmədi. Sabah yeni bir quruluşa keçəcək. Belə bir şey yoxdur da. Bunlar hamısı tədricən baş verə. Yəni ağıllı insan ulu icmada yaşamalıdır ki, bu ulu icmanın mənfəələrini görsün, ona alternativ başqa bir e, quruluş yaratsın. O, ona görə də ağıllı insanda biz bu amili qeyd edirik ki, əvvəllər ulu icmada yaşayır, daha sonra ulu icmadan imtina edir, yavaş-yavaş qəbələ quruluşunu formalaşdırır. İkinci sətirdə isə biz insanların istifadə etdiyi od növlərini görürük burada. Bəqaalı insan sırf təbiətdən istifadə edib. Neandertal insan süğünü odu kəşf edir. Ağıllı insanda Neandertalan kəşf etdiyi süğünü oddan istifadəni davam etdirir. Buların hər üçü üçün ortaq cəhət nədir? Oddan istifadə. Ağar testlərdə odun növü göstərilməsə Yəni sadəcə məsələn oddan istifadə bu hər üçü üçün ortaq cəhət ola bilər. 3-cü sətir yaşadığı dövrlərdir. Yaşadığı dövrlərə baxsaq, bacaqlı insan sırf alt paleolit dövründə yaşamışdı. Neandertal insan sırf orta paleolit dövründə yaşamışdı. Ağallı insan isə üst paleolitte yarandı və üst paleolit daxil olmalı ondan sonrakı bütün dövrlərdə, o cümlədən indiyə qədər mövcuddur əsə bu testlər daha çox salançı ağlılı insanın mövcud olduğu dövrə aiddir. Burada artıq siz təkcə üst paletə üst paletdən sonraki bütün dövrlərə aid olan anlaşmaları biz ağlılı insana aid edəcəyik. Neyəndə təkcə insana aid olan anlaşı soruşan zaman mövcud olduğu dövrə aid olan anlaşı soruşan zaman yalnız orta paletə aid olanları götürəcək. Bacarlı insanda isə yalnız alt paletdə aid olanları götürəcəyik biz. Dinin məsələlərinə baxaq indi. Bazağlı insan ibtiadən təsəffürələrə, məalişlə və totemlərə istəyidir. Totemlər nədir? Heyvanlar ailə. Neandertal insan isə axirət dünyasına istəyidir və neandertal insan artıq ölümdən sonrakı həyatın varlığına inanır. Ağırlı insan da neandertalin yaratdığı axirət dünyasına inancı davam etdirir, onu daşıyır. Təsərrüfatlarına baxsaq İlç 2 insan tipə, yəni həm bəzağlı insan, həm də Çe neandertal insan yalnız mərimsəməyə məşğul olmuşdular. Təbiətdən alırdılar, təbiətə qarşılığında heç nə vermirdilər. Ağıllı insan isə əvvəllər neolitə qədər mərimsəməyə məşğul olur, artıq neolitdə istehsal formalaşır, istehsaba keçilir. Və istehsala keçdikdən sonra artıq Təbii sərvətlərdən istifadə üsulları tamamıyla formalaşır. Daş dövründə mövcud olmuş bütün insan tipləri, daş dövründə mövcud olmuş bütün ictimai quruluşlar, daş dövrünə aid nə varsa, hamısı üçün ortaq cəhət nədir? Daşdan əmək alətlərinin hazırlanmasıdır. Bu da test-testlərdə salınır, geniş. Sonra. Beynin inşaflarına gəlsək, bazağlı insanın beyni nisbətən, nisbətən dədi, yəni tam inşaf etməyib. Bazağlı insan, da ağlı insanın ağlısı, beyni isə bazağlı insanın beyni ilə müqayisədə ondan 2 dəfə həcmi cəhətdən böyükdür. Bazağlı insan iki ayaq üzərində hərəkət edə bilirdi, amma tam düz qaimətə malik deyildi. Ağıllı insan isə tamamilə düz qamətə, düz qamətə malik idi. Bazağlı isən qırıq-qırıq səslər çıxardırdı, kinetib ünsiyyətə malik idiz, amma ağıllı insan səsi nitqə malik idi. Neandertal insanların son sığınacağı Azərbaycan da Naxçıvanda yerləşən qazma mağarası olmuşdur. Neandertal insanların da ünsiyyəti ilə düzdür, bizim dəstəklərimizdə bir məlumat yoxdur, amma neandertal insan da tam bir nitqə sahib də hecalarla qırıq-qırıq artıq səsin nitqə yavaş-yavaş yaxınlaşmış bir formada bir-birlərinə ünsiyyət saxlayırdılar onlar. Digər lat mezolit, neolit və enyolit dövrlərini, o cümlədən tunç dövrünü inşallah gələn də dərsimizdə onu keçəcəyik sizinlə. Kiminlə sualı varsa indi mikrofonu açıb suallarınızı verə bilərsiniz. Buyurun müəllim Cünel Babayeva. Buyurun sualınızı verin. Axşamınız xeyir olsun. Eee, bir sual vermək istəyirəm. Və sər zaman dərsliklərdə, yəni rast gəlirik, adətən belə də keçirik. Deməli, orada deyilir ki, 350-400 min əldənin bundan əvvələ aid olan. Aha. Yəni nə demək istədim, başa düşdünüzə demək istəyirəm. Biz onu 1-ci 350 götürməliyik, yoxsa 400 350 götürməliyik? Yox, o e, 350 400 min il artıq bizim ərə və bizim ərədən əvvəl olan məsələlər nəzərə alınmır. Yəni bizim hal-hazırda yaşadığımız Hı -hı. dövrdən 350 400 min il bundan əvvəl yaşadığımız anına. Yəni demir ki, bizim ərəmizdən əvvəl 350 400 min il bundan əvvəl. Yəni hal-hazırda ki hansı cari zamanda yaşayırıqsa ondan 350-400 mil bundan əvvəl. Ağzdan çox xeyir. Təşəkkür edirəm. Siz də sağ olun, minnətdaram. Bəli, sağ ol, sağ ol, siz sağ olun. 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 Başqa, buyurun. O zaman, ə, növbəti dərsimizdə ümumi tarix olacaq. Ümumi tarixdən isə giriş mövzularımız ə, təbii ki, proqramımız abituriyent proqramı deyil, miq və sertifikasiya proqramı olduğuna görə giriş, il əsabı və tarixin tədqiqat üsulları. Ümumi tarixdə növbəti dərsimiz odur. Növbəti də, dərsimizi isə bircə dəqiq mən kalendarlara baxım və belə burcuda deyim, qrupa da yazacağam mən. ə şənbə günü ayın 30-u saat 18.00-da inşallah. Qrupa da yazacam. İnşallah elə saat 6-da qoşularıq. Bir az uzun olacaq o dərs, çünki tarixin tədqiqat üsulları bir az geniş müzakirə tələb edəcək. Belə. Sualı olan varsa buyursun, ə, yoxdursa yekunlaşdıraq inşallah.